Shooter kanalın abunəçiləri və izləyiciləri. Bugünkü mövzumuz, bugünkü videomuz həsr olunur yenə də güllə qəlibinə. Bugünkü qəlib belənçinə bir kalibr 6 olan Limon gülləsinin qəlibidir. Deməli, qəlib 4 hissədən ibarətdir. Qapaq hissəsi, quruğuşun bu dəlikdən içəri dökülür, əridilmiş. Bu qapaq güllənin üst hissəsini yaradır. Sonra kalibr 6, kalibrindən kiçik, ona uyğun diametrində və güllənin ön və arxa hissəsini yaradır. Bu iki hissə belə görünüşdədir. Gördüyünüz kimi güllənin fasonundadır. Və alt hissəsi, hansı ki bu çıxıntı güllənin arxa hissəsindəki boşluğu yaradır. Həmən o boşluğun hesabına güllənin arxası yüngül olur və uçuş zamanı stabilizator rolunu oynayır. Limon gülləsi ümumiyyətcə plastik stabilizatorsız olur. Onu plastik konteynera doldurub qoyub və patronu doldururlar. Atış zamanı lülədən çıxdıqdan sonra güllə konteynerdən plastikdən ayrılır və özü sərbəst uçuşunu davam edir. Ona görə arxası yüngül olması vacibdir. Kimə maraqlı idi? Videoya like. Kim abunə deyil, video abunə, kanalımıza abunə olsun. Gələcəkdə maraqlı videolar hələ olacaq, Allah qoysa. Sağ olun, gələn görüşlərə dək.